İndi isə maraqlı və gəlirli biznes sahələrindən bir haqqında danışacağıq. Eksotik ov heyvanı olan qırqovul təsərrüfatından. Növbəti sujetimizin qəhrəmanı Qəbələnin Böyük Pirəli kənd sakini Şahin Maksudov bu nadir təsərrüfatla məşğul olur və deyir ki, hər keçən il quşların sayı da artır, gəlirləri də. Şahin Maksudov deyir ki, çöy quşlarına həmişə böyük marağı olub. Məhz bu maraq sayəsində təsadüfən rast gəldiyi yumurtalardan çıxan cücələri saxlayaraq böyüdüb və qırqovlu olduğunu görüb. O ilk vaxtlar gəlir gətirəcəyini düşünmədən sadəcə bəzək xatirinə saxladığı quşlara tələbat olduğu üçün təsərrüfatı genişləndirməyə qərar verib. Tələbat da çoxdur, istəyənlər çox olur. Yəni, otellərdən, turizm mərkəzlərindən şəxsi insanlar belə çox müraciət edirlər. Yumurtasına da isteyen olanda satırım. Yani kim istəsə müraciət edə bilər. Hal-hazırda yumurtlama dövrüdür. Yani böyüklərdən satışı yoxdur. Hardasa sentyabr ayından başlayır balaların satışı. Fərəxoruz olaraq. Şahin kişinin sözlərinə görə indiyə dək bir çox kənd təsərrüfatı sahələri ilə məşğul olsa da qırqovul təsərrüfatı qədər heç biri gəlir gətirməyib. Yerli növ qırqovul olduğundan bu quşlar soyuğa və xəstəliyə davamlıdırlar. Ətinin dadındansa danışmağa dəyməz, dillər əzbəridir. Qiymətlərə gəlincə isə fəranın qiyməti fərə xoruz cüt olaraq 50-60 manat arası belə dəyişir. Yumurtası 2 manatdan 1 manat 50 qəpiyə kimi bu qiymət arasındadır. Quş həvəskarları qırqovlu bəzək quşu kimi də alaraq saxlayırlar. Çəkisi 1,5 kilograma dək olan qırqovullar ev quşları kimi arpa, buğda və otla qidalanırlar. Şahin kişi gələcəkdə təsərrüfatı daha da böyütmək, iri ferma yaratmaq, qırqovullarının sayını 1000 başa çatdırmağı planlaşdırır. Pərvanə Mustafayev, İlham Əhmədov, Talih İbrahimov, Qəbələ.